heç bir səbəb tapa bilmirəm. Bu insanın heç bir yerdə hər hansı bir ölümcül xəstəliyi olduğu üzə çıxarılmadı. Bu mənim ehtimalım idi. Əgər onun zəhərlənməsi haçansa təsdiq olunarsa, mən istəyirəm bütün xalqım bilsin. Onun zəhərlənmə prosesi və yaxud da ki, zəhərlənmə prosesi deməyim, çünki bu artıq bir iddia olur. Yəni mənim ehtimalım və yaxud da onun belə xəstəliyi və getdikcə zəifləməsi Türkiyədə başlayıb. O Türkiyədə, İstanbulda yaşayıb uzun müddət. Sonra üzü yaya düşündü ki, mən İstanbulda hava yaxşı deyil, istəmirəm. Biraz Qaradənizə tərəf getdi və orada bir şəhərdə yaşayırdı. Kiçik bir şəhərdə yaşayırdı, yəni təbiət qoynunda. Və həmin vaxtdan təxmini keçən ilin avqust-sentyabr aylarından onda belə zəifləmə başladı, iştahsızlıq başladı. Bir ara o düşündü ki, korona xəstəliyinə tutulub, ola bilsin bundan əmələ gəlir bütün bunlar. Amma onu da qeyd edeyim ki, o heç vaxt koronadan hər hansı bir analiz verib pozitiv cavab almayıb. Ona görə bir müddətdən sonra mən ondan soruşdum ki, onu da deyim ki, onun bir o tək yaşayırdı. Buna görə də hər hansı bir bölgədə ev tuturdusa, mütləq bir nəfər də özün üçün tuturdu. Ona həm sürücülük eləyirdi, həm produktunu alıb gətirirdi, həm Ailəsi yanında deyildi Sürət Hüseynovun. Xeyr, ailəsi həmişə Bakıda yaşayıb. Yəni bugünkü günəcən də onun övladları da Bakıda yaşayır. Və övladının birinin konkret olaraq yas mərasiminə, yəni dəfnində iştirak etmədiyi barədə də fikirlər yayılmışdı da bu yaxınlarda ki, onun sənədlərində problem olub, qaydasında olmayıb, ona görə gəlib dəfn mərasimində iştirak edə bilməyib. Siz şayələri boş verin. Onun övladları ikisi də Bakıdadır. Sadəcə özləri Siz dəfn mərasimində iştirak etməyiblər. yəni insanlar bir şeyi təsəvvür eləsin özlüklərində ki, Sürət Hüseynov tək ata deyildi. Sürət Hüseynov böyük bir şəxsiyyət idi. Onun oğlu ona o qədər canı dildən bağlı idi ki, mən təsəvvür belə eləməyə qorxuram ki, onun oğlu hansı halda olub ki, yas mərasimində də iştirak eləsin. Siz Yəni bundan əsaslandırırsınız ki, oğlu affekt vəziyyətində olub, ona görə vəziyyəti o həddə olmayıb çox ki, güman ki, atasının dəfnində iştirak eləməyə çox imkan güman ki, olmayıb. bu mənim Mənə bu cür əsaslandırırsınız. Bəli, bu mənim ehtimalımdır. Mənim onun övladları ilə bu dəqiqə hər hansı bir əlaqəm yoxdur. Ona görə bu da mənim bir ehtimalımdır. Demək, dediyim kimi, onun evinə mütləq produktunu kimsə alıb gətirirdi. Və mən ondan soruşdum ki, sizin produktu alıb gətirən adam etibarlı bir adamdımı? Çünki İstanbulda onun etibarlı adamları vardı, dost tanışı yanındaydı. Tamam kənar bir yerə getmişdi, biraz tək qalmışdı. O da əvvəl dedi ki, hə heç bir şey ola bilməz filan, amma sonradan məndə bu ehtimal niyə görəsə doğdu. Mən düşündüm ki, ola bilsin ki, onu yeməyinə nəysə bir şey mi qatırlar, ya nə edirlər. Sonra o tamamilə üzü qışa, yəni dekabr aylarına tamamilə halsız oldu, xəstəxanaya müraciət elədi. Sonra orada heç bir şey tapmadılar. Sadəcə olaraq öd kisəsində daş olduğunu dedilər. Sonra öd kisəsinə müdaxilə elədilər, stent qoydular. Onun özündən izinsiz olmuşdu bu hadisə, onu da qeyd edeyim. Sonra bu bütün bunlarla razı olmadığına görə başqa bir xəstəxanaya müraciət elədi. Xəstəxanada olduğu halda başqa bir xəstəxanaya müraciət elədi. Taksiyə mindi, oraya getdi, yoxlanışlardan keçdi. Onlar cavab verdilər ki, sizə deyilən heç bir diaqnoz düzgün deyil, sizdə heç bir şey yoxdur. Ondan sonra tamamilə balinsadan çıxdı, evini, şəhərini dəyişdi. Sonra Peki, o gerçi xanım, ümumiyyətlə aydındır. Yəni, sizcə kimə lazım idi? Siz deyirsiniz ki, mən şübhələnirəm, ərzağına nəsə qata bilərdilər. Kimə lazım idi Sürət Hüseynov aradan götürmək? Kimin marağında ola bilərdi ki? üzr istəyirəm, mən bu suala cavab verəcəm. Mənim danışdıqlarım məqsədlidir. Mən istəyirəm xalq başa düşsün niyə görə Sürət Hüseynov Rusiyada olub. Demək, o tamamilə evini dəyişdi. Gəncədən yaxın bir dostu gəldi, ona qulluq elədi. O çox yaxşı idi. Sonradan amma çox yaxşı deyəndə ki, tamamilə yaxşı deyildi. Tamamilə sağalmamışdı, onu da qeyd edeyim. Sonradan getdi Moskvaya, çünki Moskvada onun tanış Azərbaycanlı həkimi var idi. Dedi gedim onun yanına, o da yoxlasın.
O da yenə də bunu yönləndirdi, yoxlanışlardan keçdi. Ona heç bir ölümcül xəstəlik diaqnozu qoyulmadı. Sonradan ama yavaş yavaş elə bir yəni bir şam kimi gözümüzün qabağında əridi. Bax belə. Yəni deyirlər ki, onu zəhərləyib Rusiya filan bəsməkan. Mən qətiyyətlə bu iddianı rədd edirəm, çünki əgər doğrudan da onun zəhərlənmə məsələsi ehtimalı doğrularsa, dəqiq olarsa, təsdiqlənərsə, bu zaman hamı bilsin ki, onun zəhərlənməsi Türkiyədə başlayıb, Rusiyada deyil. Mənim ehtimalım, valla son Yəni günlər, Türkiyənin son nəyinə bir lazımdı? neçə il Yaxşı, sualı bu ərzində. cür qoyaq. Rusiya dedik və Türkiyənin nəyinə lazımdı onu zəhərləmək və Türkiyədə elə qeydiyyat kitabçasında adli durum yazılıb. Onun qeydiyyatı bu cür aparılıb. Yəni adli durum da deyəndə ki, yəni bunu zəhərlənmə kimi də qiymətləndirmək olar. Yəni bu proseslər kimi də qiymətləndirmək olar. Amma Türkiyədə kimin marağındaydı? Yəni Türkiyənin nəyinə lazımdı Sürət Hüseynovu zəhərləmək? Bu da maraqlıdır. Kimlərə maraqlı idi? Mən onun zəhərlənməsini bir ehtimal kimi yazdım. Ürəyimə gəlmişdi, yazdım. Amma bunun arxasında kimin dura biləcəyini mən təsəvvür belə eləmirəm. Ehtimallarınız var mı? Birincisi, Ehtimallarınız var mı? Kim olabilir? son onun bir neçə il ərzində olan çıxışlarını izləyən tamaşaçılar bilirlər ki, o Azərbaycanda çiçəklənən narkomaniyaya qarşı çıxış eləmişdi. Azərbaycanda hökumətin xalqına qarşı haqsızlığına daha doğrusu qarşı çıxış eləmişdi. Siz bunu Korona siyasileştirirsiniz. Deyirsiniz log ki, yəni bu siyasi Yox, baxımdan. mən heç bir şey demirəm. Mən sadəcə olaraq sayıram ki, nələr ola bilərdi. Məsələn, lockdownda insanlara cəmi 190 manatın verilməsinə qarşı öz səsini qaldırmışdı. Sonra polislərə qarşı sözünü demişdi ki, xalqa əl qaldırmaq olmaz. Çünki hakimiyyət gəldi, gedərdi, amma xalq qalıcıdır. Siz də xalqın içindənsiz. Aydın da o siyasi fəaliyyətlə məşğul olmağı düşünürdü mü? Yəni Bakıya gəlsin və burada siyasi fəaliyyətlə məşğul olsun. Yəni belə bir fikri iddiası var idi mi? Yəni hər halda siz köməkçisi olaraq bundan məlumatlı olmamış olmazsınız. Çünki belə bir fikirlər də ölümündən sonra ortaya atılmışdı. Bir mənalı surətdə bəli. Onun partiyası əvvəlcədən də olub, Respublika qəzetində hələ 93-cü ildə onların proqramı haqqında məlumatlar da gedib. O partiyasını bərpa eləmək istəyirdi. Amma indi ki bu məqama gəldik, çıxdıq, mən bir şeyi qeyd eləmək istəyirəm. Sürət Hüseynovun mübarizəsi nə iqtidarla deyildi, nə də müxalifətlə deyildi. Onu hər kəs dərk eləsin istəyirəm. Mən çox xahiş edirəm, mənim sözümü kəsməyin. Mən xalqa çox önəmli Sürət Hüseynovdan mesaj verəcəm. Sürət Hüseynov daha çox mübarizə aparmaq istədiyi şey insanların cahilliyi idi. Xalqın intellektinin aşağı düşməsi, cahilliyin yayılması. O bununla mübarizə aparırdı. Mən onunla bu haqda çox söhbətlər eləmişəm. Ona görə də sizə onunla söhbətlərimdən birini misal gətirəcəm. Ondan eşitdiyim sözləri misal gətirəcəm. Demək, o deyirdi ki, Carl Jung deyib ki, yəni öz əsərlərində yazırdı ki, bugün ümumi cəmiyyətin xəstəliyi, kollektiv xəstəliyi daha doğrusu, məhz insanların yaltaqlığa, qorxaqlığa, quzu kimi hər şeylə razılaşmasına, propagandaya, təbliğata uyması məhz insanların şuur altının əlaqəsinin itməsinin nəticəsidir. Və Jung vurğuluyurdu ki, insanlar, müasir insanlar daha doğrusu öz intellekti, instinktləri və müdrikliyi ilə əlaqəni itirib. Və onun əsərlərindən təsirlənən daha bir başqa yazıcı Philip Dick də deyirdi ki, Allah bizim aramızdadır. Sadəcə olaraq o yaddaşını itirib. Nə vaxtsa bütün haqsızlıqlara, sınaqlara sinə gəlib, Allah öz yaddaşını özünə qaytaranda bu dünyada zülmə son qoyulacaq. Və Nəsimi də deyirdi ki,
Haq mənəm. Haq məndədir. Aydındır. Sürət Sinov istəyirdi ki, xalq başa düşsün ki, onun taleyi öz əlindədir. Və fərqi yoxdur bugün İlham Əliyev mi hakimiyyətdədir və yaxud da ki haçansa Əbülfəz Elçibəy mi hakimiyyətdə olub və yaxud da sabah kim olacaq? Əsas o deyil. Hakimiyyətdə olan insanın kimliyi önəmli deyil. Önəmli olan insanların, xalqın xalq olaraq özünə dönməsi, özünü tanımasıdır. O Aydındır. bunun Könül prosesini xanım, aparır. Sürət Hüseynov haqqında danışdınız. Siz əvvəl veriliş ilə başlayanda onu bir şəxsiyyət kimi dəyərləndirdiniz. Amma Sürət Hüseynov haqqında bilirsiniz ki, faktlar var ortada və insanların fikirləri var və İyun qiyamı var ortada. Çox şeylər var. Yəni milli düşüncənin, milli şuurun, milli bir quruluşun tamamilə dəfn edilməsi var adında. Yəni bununla bağlı da əlaqələndirilir. Qiyamçı polkovnik kimi tanınırdı və bu günləri Sürət Hüseynovun etdikləri, zamanında etdiklərinin bugün acılarını çəkən insanlar var və bütün bir toplum var. Yəni bunlar var. Yəni bu fikirləri də dəyişdirmək olmaz. Amma mən istəyərdim ki, bu səslənən fikirlər var, faktlar var, ortada sənədlər var, sübutlar var. Laf TV-nin studiyasından da səslənən fikirlər var idi onun barəsində. Həmin fikirlərə kimlər səsləndirib, siz özünüz də çox gözəl bilirsiniz. Həmin fikirlərə bir hissə isə aydınlıq gətirəsiniz ki, yəni tamaşaçı da bilsin ki, konkret olaraq bu müddətdən sonra sizə vaxt verməyimizin səbəbi nədir, zaman ayırmağımızın səbəbi nədir? Buyurun. Mən Facebook səhifəmdə bir neçə gün öncə status paylaşdım və hamını dəvət elədim. İstəyir Pənah Hüseyni olsun, istəyir Qurban Məmməd olsun, istəyir jurnalistlər arasından Aygün Muradxan olsun, zamanlar canfəşanlıqla onun əksinə sözlər danışdı, böhtanlar yağdırdı. Yəni mən orada hamının adını çəkdim və dedim ki, mən efirə çıxacağam, buyursunlar gəlsinlər. Birinci başlayıram Pənah Hüseyindən. Pənah Hüseyin illər uzunu dedi ki, biz Açalov adında bir zabit geldi, ona böyük məbləğ pul verdik. Ondan Sürət Hüseynov'un Rusya xüsusi xidmətlər orqanları ilə əlaqəsini açıqlayan sənədi aldıq. Doğrudur. Bəli, O bəli. bununla deyirdi ki, yəni bizim əlimizdə fakt var idi ki, Rusiyaya bağlı idi Sürət Hüseynov. Bir neçə il bundan qabaq Qurban Məmmədovun efirinə çıxdı və özü boyun aldı ki, biz Açalov'dan Sürət Hüseynov haqqında heç bir sənəd almamışıq. Bu bizim 93-94-cü illər ərzində Sürət Hüseynova qarşı aparılan təbliğat və qara yaxmaş kampaniyamızın nəticəsidir. Bu və digər faktlar da həmin bizim yəni fəaliyyətimizin nəticəsi idi. O hətta bunu da vurguladı ki, bizim bu gizli təşkilatımızın içində Elçi Bey özü də olub. Bax bu bunun necə deyərlər? Ən böyük ortaya qoyduğu fakt dırnaq arası. İkincisi, narka baron deyirdilər Sürət Hüseynova. Yenə də Pənah Hüseyin dünən sizin öz kanalınızda Nemət Pənahlı ilə çıxdı debata. Və orada dedi ki, mən nə bilim ki, narka barondur ya yox. Mən bu birinci dəfə bu sözü Mütəllibov işlədib. Ondan sonra da dedi ki, Rəhim Qaziyev ona deyib narkoman vəsairə və ilaxır. Bəs buna deyən lazımdır ki, siz rəsmi bir insan siması ilə, sifəti ilə illərdir millətə Sürət Hüseynov haqqında. Əlimizdə sənət vardı, Rusun adamıydı. Və yaxud da ki, narka baronu idi, bütün pulları narkotikadan kazanırdı deyip car çeken siz olmuşsunuz. Mən bu dəqiqə, mənim çok təəssüf ki, onun övladlarıyla əlaqəm yoxdur. Ama buradan mənə eşitdirlərsə, mən onun övladlarına müraciət edirəm. Pənah Hüseyni məhkəməyə versinlər.